Erken orta əsrlərə aid olduğu ehtimal edilən Alban yadigarı, Balakənin Türü kəndində yerləşən eyni adlı məbəddəyik. Tülü məbədində mərhələli olaraq aparılan arxeoloji qazıntılar və tədqiqatlar yarımçıq qaldığından bu məbədin tarixinin dəqiq araşdırılması da mümkün olmayıb. Ərazidə bir neçə il əvvəl tədqiqat aparan alimlər bildiriblər ki, uzun illər türbə kimi tanınan abidə əslində məbəddir. Özündə üç mədəniyyəti birləşdirir və ən gözəl tolerantlıq nümunəsidir. 13 metr uzunluğunda olan bu məbəd son illərdə bölgədə aşkarlanmış ən böyük məbədlərdən birisidir. Və turistlərin də olduqca marağını cəlb edən bu məbədin restorasiyası olduqca vacibdir. Çünki məbədin daşları zamanla eroziyə uğradığından artıq bura gələn qonaqlar üçün əsl təhlükə mənbəyinə çevrilib. İlk öncə, abidənin üzərinin təcili örtülməsi çox vacib bir şərtdir. Çünki bu, Azərbaycanın milli dəyərlərindən birisidir. Bu, turistlər üçün, Azərbaycana gələn qonaqlar üçün Azərbaycan tarixinin və Azərbaycan mədəniyyətinin nə qədər dərin qatlara sahib olduğunu göstərən ən gözəl bir abidədir. Tülü məbədi bir neçə mədəni dövrü özündə əks etdirir. Burada atəşpərəslik, aya inan və xristiyanlıq dövrünü müşahidə etmək mümkündür. Abidənin dərin qatlarında antik dövrə kimi gedib çıxan ay məbədi aşkarlanıb. Bu da Alban xristiyan məbədinin daha qədim dövrlərə aid edilən abidənin üzərində inşa olunduğunu təsdiqləyir. Bildiyimiz kimi, burada aparılan arxeoloji qazıntılarda bir neçə təbəqədə dəfn müşahidə olundu. Burada sənduqa qəbirlər, torpaq qəbirləri, daş qutu qəbirlər və müxtəlif qəbirlər aşkarlandı. Bu, onu göstərir ki, 2000 ildən çox bura insanların daim inandığı tapınaq yerləri olub. Bu da astral inamlardan ta ki, təkallahlı dinə və xüsusən də xristiyanlığın bütün inkişaf mərhələlərini burada müşahidə eləmək olur. Kompleks tədqiqatların bərpa ediləcəyi təqdirdə isə Tülü abidəsi ilə bağlı bütün qaranlıq mətləblərə aydınlıq gəlmiş olacaq. Nigar Davudova, Vüqar Mirzəyev, Günel Habilqızı, Cavid İsmail, Mədəniyyət Xəbərləri.